Ha. Evlənirsən? Sizinlə evlənirəm. İnşallah. Pərvana ilə. Pərvana xanımın ailəyəti. Hə, dedi sənə. Aha. Ailəti qurmaq istəyirəm və istəyirəm toyumda da yaxşı müğənnilər oxusun. Adını çəkə bilərəm müğənniləri. Artıq otağı hazırlaşırsınız artıq. Ya bu dərəcə netdir artıq. Bəli. Pərvana razısan evlənməyə? Hə? Dayım dünən zəng vurdu dedi ki, hə. Mən dedi arxa dayaq olaram bir ata kimi, bir dayı kimi dedi ona dedi. Hə, dedi evlən. Hə, o dedi hər insanın səhvi ola bilər dedi. Aha. Hər insanın səhvindən sorğulanmayıb dedi. Anan da razıdır. Və anam dedi, anam dayım dedi ki, Cühay dedi, istəsən dedi razı ola bilərsən. Dedi, razı ola bilərsən, yəni ağsaqqalların artıq razılıq verir. Hə. İstəyirlər ki, sən Nüsrətin həyat yoldaşı olasın. Dayım belə dedi, məsləhət görürdü. Ha, sən də indi müğənnilər seçsən bizdə. Mən müğənnilər demək istəyirəm. Birinci Mətanət Əsədova, Manav Ağayel, Ədalət Şükürov, Elçin Hüseynov, Xatunu, Aygün Kazımov, Röya. Kazımov yox, Kazımov var. Aygün Kazımov var, Röya. Bir də Rəvan Qarayev. Bunlar gəlsin sənin toyuna. Oğlu ilə, bəli. Sonra bir müğənnilərin dalını çəkə bilərəm də yanda. Bu qədər müğənnilər azlıq eləyir, yenə də. Mən də ora dəvət edirəm müğənnilərə. Hə. Adını çəkdiyim müğənnilər mənim toyuma gəlsin. İnşallah. Dəvət edirsən bunu hamısı. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin.